Sevgili izleyicilerim, Aspitron size yenilik təklif edir. Hediye kartlarını sevdiğiniz insanlara, yaxınlarınıza bu hediye kartlarını təklif edə bilirsiniz. 5 nominalda hediye kartları mövcuddur. 92 yanacağı 50 manatlıq, 92 yanacağı 100 manatlıq, 50 manatlıq premium yanacağı, 100 manatlıq premium yanacağı və 50 manatlıq zizil yanacağı. Kartın arxasında gördüyünüz kimi 50 manatlıq 92 yanacağını 2 dəfə istifadə edə bilirsiniz. 100 manatlıq 92 yanacağını 3 dəfə istifadə edə bilirsiniz. 50 manatlıq premium yanacağını 1 dəfə istifadə edə bilirsiniz. 100 manatlıq premium yanacağını 2 dəfə istifadə edə bilirsiniz. Və 50 manatlıq dizel yanacağını 1 dəfə istifadə edə bilirsiniz. İstədiyiniz yanacaq məntəqəsinə yaxınlaşıb, operatora təqdim elədikdən sonra, kartın arxasındakı pin kodu sildikdən sonra, kartın üzərində olan məbləğ qədər sizin avtomobilinizə yanacaq vurulacaqdır. Aspitron daim inkişafa doğru.